Hər vaxtınız xeyir olsun əzizim vətənlər. Azad sevən bir insan, azadlığı hər şeydən üstün tutan Kinik Diagen, günün gün ortasağı əlində yanan çırağla, şəhərdə gezərək o yana bu yana boylanarmış. Bunu görən sakinlər çox təəccüb içində Diagenə yaxınlaşıb deyirlər. Diagen, əlində yanan çırağla günün gün ortasağı, sən nə axtarırsan belə? Diagen onlara baxaraq deyir, mən insan axtarıram, adam. Sakinlər bir-birinə baxaraq yenidən Diagenə deyirlər, bəs ətrafında dayananlar kimlərdir? Diagen isə cavabında deyir, siz insan deyilsiniz, siz heyvansınız. Əzizən vətənlər, Azərbaycanımızda hal-hazırda bir neçə nəfəri çıxmaq şərti ilə xalqımızın haqq sözünü deyə biləcək ziyalı adam siz tapa bilmərsiniz. Azərbaycanımızın keşməkeşli bir vaxtında haqsızlıq, ədalətsizlik baş alıb getdiyi bir dövrdə, xalqımız zülm içində yaşadığı bir anda avtoritar rejim, diktator İlham Əliyev Azərbaycanımızı talan etdiyi bir dövrdə bizim özlərinə ziyalı dediyimiz adamların səsi çıxmır. Biz tarixən eşitmişik ki, belə anlarda xalqın haqq sözünü xalqın ziyalıları deyib, xalqı mübarizəyə səsləyib, özləri öndə gedərmiş və sadə vətəndaşlar onlara dəstək olarmış. Amma bizdə biz bunun əksini görürük. Sadə vətəndaşlar öz haqları uğrunda siyasi mübarizə aparırlar. Bizim ziyalarımız isə yoxdurlar. Sanki yer aralanıb, yerin altına giriblər. Belələrinin ziyalı adını daşımağa mənəvi haqqı yoxdur. Çünki bunlar qorxaq, yaltaq, pula hərsli biriləridirlər. Özlərinə ziyalı deyənlər, əgər azadlıq və demokratiyanı yox, avtoritar rejimi, diktator İlham Əliyevin köləsi kimi yaşamağa üstünlük verirlərsə, Diagen demişkən, bunlar insan deyirlər. Bunlar, neysə, nə ad istəyirsiniz, bunlara qoyun. Çünki bunlara hər şey yapışır. Bax belə, bir də xəbərdarlıq edirəm ki, burada sözlə səsləndirdiyim fikirlər mənim subyektiv fikirlərimdir və ümumiləşdirib hamıya şamil etmirəm. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.